Hər vaxtınız xeyir Rəkan Maşqan alın izləyiciləri. Bugün sizi Nəsimi rayonu Tiblisi prospektindən, çox keyfiyyətli və prestijli binalardan, Rays MTK'nın binalarından, Nəqliyyat Nazirliyi ilə qarşı-qarşıya Saliton olan bina və Polmart yerləşən binalardan salamlayırıq sizi. Burada bir otaqdan iki otağa düzəlmiş bir mənzilin hal-hazırda xol hissəsindəyik. Gördüyünüz kimi kifayət qədər keyfiyyətli bir təmirli bir mənzilimiz var və bunu təqdim edirik sizə. Mənzilin koridoru granit stol döşəməsi, otaqların, yataq otağının və qonaq otağının isə döşəməsi parket qiymətinə olan, yəni keyfiyyətli və bahalı laminatlardan ibarətdir döşəmə. Qonaq otağının divarında daşlardan və güzgüdən ibarət belə bir kompozisiya yaradılıb, kifayət qədər gözəl görünür və bütün aksesuarlar evdə pərdəyə qədər bütün aksesuarlar tam olaraq quraşdırılmış şəkildədir. Evin istilik sistemi kombidir. 52 kvadrat ölçüyə malikdir, sənədi çıxarışdır mənzilin. 14 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Binanın həm mühafizə sistemi, həm keyfiyyətli liftləri, baxımlı blokları, səliqəli blokları və uşaq meydançası geniş həyəti var. Kifayət qədər tanınan prestijli binalardandır. Videonun əvvəlində də qeyd etdiyimiz kimi mənzil bir otaqdan iki otağa düzəlmədir və düzələn hissə məhz mətbəx hissədir, yəni ikinci işıqla işıqlanan hissə mətbəx hissədir. Buna baxmayaraq şaxtaya çıxışı təmin olunub mətbəxin, döşəməsi granit stipoldur, mətbəx mebeli tam olaraq yerləşdirilib və kifayət qədər keyfiyyətli materialdan hazırlanıb mətbəx mebeli, üstü tökmə mərmərdir, sağ tərəfdə də belə bir hündür şıqat nəzərdə tutulub. Və birbaşa havalandırma çıxışı təmin edilib mətbəxin. Qonaq otağından həm qapı qoyulub, bu qapını açıq şəkildə də istifadə edə bilərsiniz, bağlı şəkildə də saxlayıb istifadə edə bilərsiniz. Hal-hazırda mənzilin yataq otağını təqdim edirik sizə. Bayaq qeyd etdiyim kimi, qonaq otağı və yataq otağının döşəməsi laminat. Mətbəx, koridor və sanuzel isə granit stipoldur. Yataq otağından balkona çıxışımız var. Yataq otağında bütün mebellərin, yataq dəstinin və qarderobun yerləşdirilməsi üçün kifayət qədər ərazi nəzərə alınıb və bu təmir zamanı mebellərin yerləşməsinə uyğun, elektrik qutuları buna uyğun yerləşdirilib. Son olaraq mənzilin sanvelini təqdim etdik sizə və mənzilin məlumatlarını bir daha xatırladaq. Nəsimi rayonu Tiblisi prospekti 52 kvadrat ölçülü çıxarışlı bir mənzil, bir otaqdan iki otağa düzəlmiş bir mənzil. Start olaraq təyin edilən qiyməti 113 min manat. Qiymətin baha olduğunu düşünməyin, bu ərazinin və bu binaların qiyməti budur. Yəni bu ölçüdə mənzillər bu binada hətta bundan baha qiymətə də satılıb. Qiymət start qiymətdir, bir daha vurğuluyuram. Qiymətlər real alıcılara indirim nəzərdə tutulur. Ətraflı məlumat üçün əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləklə. Hörmətlə, Rəqəmlər.